Atamın vaxtilə çalışdığı Dövlət Radio Verilişləri İdarəsində, indiki Azərbaycan Radiosunun fond fonetikasında onlarca əsəri saxlanır. Vaxtaşırı radionun dalğalarında ayrı-ayrı tanınmış müğənnilərimizin ifasında onun mahnıları səslənir. Bu mahnılar mənə daha doğma gəlir. Atamın qeybdən gələn könül çırpıntıları kimi. Mənim üçün atam haqda ən məhrəm xatirə hər notunda qəlbinin bir döyüntüsünü yaşadan mahnılarıdır. Atamın adını daşıyan oğlum Qəmbər üçün də yəqin ki, bu belədir. Dili əli musiqiyə yenicə alışmağa başlayan hər körpə uşaq 50 il bundan əvvəlki kimi 50 il bundan sonra da ilk addımını cücələrimlə atacaq. Mən buna inanıram. Və ən böyük təsəllim də budur.